Bir neçə saat əvvəl Türkiyə Hava Yolları aviyaşirkəti Bakı ilə İstanbul arasında Ermənistanın hava məkanının üzərindən tarixi reys həyata keçirib. Bununla da Ermənistan öz hava məkanını Türkiyə və Azərbaycanın mülki təyyarələri üçün açıb. İndiyədək Azərbaycan və Türkiyə sərnişin təyyarələri Gürcüstanın hava məkanından uçmağa məcbur olurdu ki, bu da daha uzun məsafəni qət etmək demək idi. Üç tərəfli bəyanat Rusiyanın humanitar yük daşıyan hərbi nəqliyyat təyyarələrinə Azərbaycanın hava məkanından Ermənistana uçmağa imkan verir. Bugün Qax rayon icra hakimiyyətinin sabiq başçısı Kemal Muxtarlı 62 yaşında vəfat edib. Sabiq icra başçısı şəkər xəstəliyindən əziyyət çəkirmiş. Xatırladaq ki, Muxtarlı 1992-1993-cü illərdə Qax rayon icra hakimiyyətinin başçısı olub. Türkiyənin Muğla əyalətində 4.2 bal gücündə zəlzələ olub. Yeraltı təkanlar Bakı vaxtı ilə saat 11.13-də qeydə alınıb. Bundan başqa Türkiyənin şərqində də 6.4 bal gücündə zəlzələ qeydə alınıb.